Dünəndən etibarən antiterror tədbirləri başlamışdıq. Bir şərtimiz var idi. Terrorçular silahı yerə qoyana qədər dayanmayacaqdıq. Ordumuzun bir gecədə onlara yaşatdığı cəhannam kifayət elədi ki, onlar təslim olsunlar. Gördüyünüz kimi, qondarma dağlıq Qaraqabax ordusu artıq mövcud deyil. Bir gün özləri razılaşdılar ki, biz olmamalıq. Amma bu bir gün ərzində üç il əvvəl nə edirdilərsə, onu edirdilər. Yenə ona-buna zəng edirdilər, dezinformatsiya yayırdılar. Hə, bir də etiraz aksiyaları keçirildilər. Bəlkə də hələ də davam edir. Yerevan küçələrində dövlət binasının önünü kəsib etiraz ediblər. Başınyan bu dəqiq telefondan asılıb kömək yerə axtarır. Əgər istifa versə, hansı Ermənistan şirkətində operator kimi işləyə bilər. Deməli Paşinyana etiraz aksiyasında 34 nəfər yaralanıb və hətta bir nəfər qumbaradadır. Biri də yazıb ki, Azərbaycan bizi Qarabağda öldürür, Paşinyan isə bizə Riyavanda. Siz əlində silahla bizim torpaqlara gəlməyin, heç kim sizə dəyən deyil. Ermənlər üçün həqiqətən indi vəziyyət rusçadır. Bu mövqeydə olduğun ölkədən yardım istəmək özü də qırursuzluqdur. Deyirlər, sevgidə qırır olmaz, amma bu artıq satqınlıqdır yüz ildə dəyişməyən erməni xisəti. İndi də həftədə 8 dəfə sattıqları Rusiyadan kömək istəyirlər. Belə şeylər edən xisə təbii ki bizim haqqımızda yalan məlumatlar yayacaq. Yazırlar ki Azərbaycan mülki əhalini vurur. 3 il əvvəl müharibəyə daxil olmayan Gəncə şəhərində yaşayış binasını vuranlar elə belə bunlar deyil. İndi mən bu videonu qoyum, həm gözünə alsın görsün. Pu vurmaq istədiy hədəfin mülki olduğunu görür vurmur. Biz mülki əhalil üçün sığınacaq, dəhlizlər açırıq. Bunlar isə yalan danışır. Sığınacağa toplaşan minlərlə Ermənilərdən biri çıxıb demir ki, bizi vuran olsaydılar, vurardılar da. Biz ancaq Hərbi texnikana bir də silah təchizatlarına vururuq. O da göz qabağındadır. Bir gün ərzində qənimət də götürmüşük. Deməli, içi dolu silahla olan 6 Ural, 4 ədəd mini atam, bir dənə də kvadrokopter götürmüşük. Bunların artıq heç nə qalmayıb. 3 il əvvəl biz onların tankına güərti kimi dəstəyib götürmüşük. Görün bunlar nə vəziyyətdədir ki, yerli əhalini silahlandırmağa qədər düşüblər. İndi bunlardan biri ölsə deyicəklər ki, bu axı bizim əsgər deyil, bu bizim axper taksistdir. Nəyin ümidi ilə, nə mübarizəsinə aparılar? bilinmir. Amma bu səfər söndü o ümidin çırağı, can qorxusu pişik. Bu hängamədə layx like xatirinə olub-olmama məlumatları paylaşanlara da xəbərdar olunub. Yaxşı ki TikTok-a giriş məhdudlaşdırılıb. Daha kəşfətə düşmək üçün elə bir statistikə çıxarddılar ki, elə bir dünya müharibəsi gedir. Like yaxşı şeydir, amma cəmaatın hisləri ilə oynamamaq şərti ilə. Panika yaradıb kəşfətə düşmək gözdən düşməkdən daha betərdir. Milyon dənə oğruluş şeydənə paylaşmasın. Amma özündən gəlib yazır ki, flan qədər şəhibdimiz var, analar da görür, nə hal açır. Ermənlər onsuz bilmir nə edəsini. Dünən də xəbər çatdırmışdılar ki, bəs Bakıda məktəbə bomba yerləşdirilib. Öyrümüşdü Xan kişi, erməni Bakıda iş görə. Xan kəndində də burnu çölə çıxarda bilmirlər baqca bomba qoyurlar. Təbii ki, hamısı yalan təxribat xarakterli məlumatlardır. Vərkənimizdə panika yaratmağa çalışırlar, deyib-deyirlər ki, biz raket düşən yerə yığılıb sensika çırtdıb söhbət edən adamlarıq. Sizi üçülə qaba xudayar kimi igidlər mahnı oxuya-oxuya məğlub elədi. Nə qədər ki gec deyil, bu dumanın içində etkin düşməmisiniz. Sizi göstərdiyimiz yolla gəlin. Artıq başlamaq siz sözə qulaq asmağa. Həmişə belə olun, çörəy tapacaqsınız. Dumanlar başımda dastanə döndü, dastanə döndü.